Bugün sevilən aparıcı Kəmalə Piriyevanın doğum günüdür. Biqaz haber verir ki, gözəl aparıcını bu münasibətlə tərəf müqabili Elcan Rəsulov təbrik edib. Elcan bununla bağlı öz Instagram səhifəsində maraqlı paylaşım edib. O Kəmalənin gəlinlikdə, özünün isə bəylik kostyumunda birgə çəkdirdikləri fotonu paylaşaraq bunları yazıb. Bəli, budur. Gözlənilən gün gəlib çatdı. Neçə vaxtdır götür-qoy edirəm ki, bunu sizə necə deyim. Amma düşündüm ki, bunu nə vaxta qədər gizlədə bilərəm. Daha gizlətməyin adı yoxdur. Onsuz da gec ya tez üstü açılacaq. Etiraf edirəm. Bəli, bugün daima efirdə mənimlə tərəf müqabili olan Kəmalə Piriyevanın doğum günüdür. Mən də hamı kimi onu təbrik edirəm.